Azərbaycan Respublikasının prezidenti İlham Əliyev sentyabr ayının getisində İndoneziya Respublikasının iqtisadi məsələlər üzrə naziri Had Tarajo Hasanın başlaqəttdi müəyyəndə heyətinə qəbul etdi. Dövlətimizin başçısı Azərbaycan ilə İndoneziya arasında siyasi sahədə əlaqələrin dinamik şəkildə inkişaf etdiyini vurğuladı. Prezident İlham Əliyev ölkələrimiz arasındakı iqtisadi sahədə əməkdaşlığın inkişaf etdirilməsi üçün də yaxşı imkanların olduğunu qeyd etdi. Dövlətimizin başçısı İndoneziyanın iqtisadi məsələlər üzrə naziri Had Tarajasa'nın Azərbaycana səfərinin uğurlu olacağını və bu səfərin əməkdaşlığımızın yeni sahələrinin müəyyənləşdirilməsinə xidmət edəcəyini ifadə etdi. Nazir Had Tarajasa İndoneziya Respublikasının prezidenti Susilo Bambang Yudhoyono'na salamlarını dövlətimizin başçısına çatırdı. Ölkəmizdə səfərinə və Azərbaycanın da gedən böyük iqtisadi inkişaf proseslərindən məmnunluğunu ifadə etdi. Azərbaycanın mühüm beynəlxalq layihələrdə iştirakının önəmini qeyd edənə hatırlatarsa, iki tərəfli iqtisadi əlaqələrin inkişaf etdirilməsi üçün yaxşı perspektivlərin olduğunu vurğuladı. Nazir ölkəsinin Azərbaycanla əlaqələri genişləndirməkdə maraqlı olduğunu dedi. Prezident İlham Əliyev Prezident Ursula Bambang Yudhoyono'nun salamlarına görə minnətdarlığını bildirdi. Onun da salamlarını indoneziyanın dövlət başçısına çatdırmağı xahiş etdi.